Türk Geyimləri mağazası yeni mövsümdə bir-birindən dəbli geyimlərlə xidmətinizdədir. Zövqlü geyinməyi sevənlər üçün mağazamızda bütün geyimlərə xüsusi endirimlər var. İlin dəbinə uyğun klassik ayaqqabıları, bəy kostyumları, duman geyimləri, xanımlar üçün hər növdə, hər ölçüdə geyimlər, o cümlədən gündəlik geyimləri sizlərə təqdim edən tək ünvan məhz Türk Geyimlər Mağazası şəbəkəsidir. Biz hər şeyi sizin üçün düşündük. Ünvan Ağcabədi rayon Hindaq qəsəbəsi. Telefon 050-824-0404 051-861-0115 Türk Geyimləri zövqlü geyinən insanlar üçün. İnsanlar.